Ukrayna və Rusiya nümayəndə heyətləri arasında danışıqlar bu dəqiqələrdə başlayacaq. Bu sözləri Xalqın Xidmətçisi fraksiyasından olan deputat Fedor Venislavski canlı efirdə deyib. O bildirib ki, 20:30-da Bakı vaxtı ilə 22:30-da olan məlumata görə nümayəndə heyəti artıq görüş yerinə yaxınlaşıb. Düşünürəm ki, görüş yaxın dəqiqələrdə başlayacaq və yaxud artıq başlayıb, deyə o bildirib. Onun sözlərinə görə görüşün nəticəsi yaxın 4-5 saat ərzində bilinəcək.